Kamil Doktor, oğlan uşaqlarında zamandan önce, vaxtından evvel ikincili cinsi əlamətlərin başlaması diye bir xəstəlik var, yani bir durum var. Bu nedir? Yani puberta prepuks deyilir. Bu nedir? Oğlan uşaqlarında 9 yaşından evvel, kız uşaqlarında 8 yaşından evvel ikinci cins əlamətlərin başlamasına puberta prekoks dediğimiz bir durum deyilir. Bu iki cür mi olur? Birincisi, mərkəzi tip dediğimiz tip. Yəni, beyindən başlayır. O beyində cinsiyyət hormonların əmələ gəlməsini təmin edən hormonların artması. Buna bağlı olaraq, o uc cinsiyyət hormonların əmələ gəldiyi orqanlar yoxdur, yumurtalar, xəyalar. Bunlar da hormon artışı nəticəsində. Bu, hər zaman öz cinsiyyəti yönündə olur. Qız uşağıdırsa qız yönündə, amma daha erkən başlamış olur. Oğlan uşağıdırsa oğlan yönündə, amma yenə daha erkən başlamış olur. Bunu əhəmiyyəti nədir? Əhəmiyyəti odur ki, xüsusilə oğlan uşaqlarında zamandan əvvəl ikincili cins əlamətlər başlayırsa, bunların artından bəzən bir şey çıxmaz. Amma çıxma ehtimalı və riskli şeylərin çıxma ehtimalı var. Bələ ki, artından beyin şişləri çıxa bilir. Yəni, oğlan uşaqlarında xüsusilə məsələn, erkən cins əlamətindən gələn oğlan uşaqlarında biz beyin əmarı birbaşa istəyirik. Yəni, bundan dolayı. Çünki bəzən hipofiz, hipotalamus bölgəsindən olan şişlər çıxa bilir. Şiş olmayıb, hamartom dediyimiz şeylər çıxa bilir. Bu tərz durumlar çıxa bilir. Bəzən sindromların bir parçası ola bilir. Məsələn, neurofibromatoz dediyimiz xəstəlikdə məsələn qarşımıza çıxır bu. Bəzən Russell-Silver sindrom dediyimiz bir sindrom var. Bunun bir parçası şəklində çıxa bilir. Bəzən məsələn uşaqda hipotiroidi var. Qalxana bənzər vəziyyətəri qədər çalışmır, müalicə olunmamış, yaxşı müalicə olunmamış, kontrol altına alınmamış durumlarda da bəzən altından bu tərz durumlar çıxa bilir. Bəzən deməli mərkəzi tip dediyimiz budur. Yəni ana damar, yəni əmir komuta zinciri deyilən bir şey var ya, yəni ki, başdan ayağa doğru bu qorunmuş şəkildədir. Bir də bunun periferik tipi var. Periferik tip nədir? Beyində cins əlamətlərin başlamasını siqnal verəcək mərkəzləri, türkçədə söyləyək, devrə dışı qalıb, periferik cinsiyyət hormonuna artışına səbəb olan durumlar var. Bunlar da qarşımıza necə çıxır? Qarşımıza qız uşağıdırsa ya da oğlan uşağıdırsa öz cinsiyyəti yönündə də çıxa bilir, qarşı cinsiyyət yönündə də çıxa bilir. Bunun ən çox səbəbi qonad dediyimiz xayalarda ya da yumurtada olan şişlər. Ən çox səbəblərindən biri sayıla bilir. Bəzən yer mücəyyələri, tümörlər, şişlər dediyimiz şeylər var ki, bunlar da cinsiyyət hormonuna bənzər hormonlar ifraz edirlər. Bəzən böyrək üstü vəzin bəzi xəstəlikləri, bəzi hormonların artması bunlara səbəb ola bilir. Yəni, bəzən xaricdən alınan dərmanlar, hormon tərkibli dərmanlar da uşaqlarda ya da hormon artışına səbəb ola biləcək dərmanlar da uşaqlarda buna səbəb ola bilir. Burada məsələ nədir? Həm öz cins yönündə, həm qarşı cins yönündə. Məsələn, kişi hormonu xarakterində hormon sekresi edən bir şiş varsa uşaqda, qız uşağında, bu qız uşağın oğlan yöndə inkişafına səbəb olacaq. Qız cinsiyyət hormonu ifraz edəcək şeydə bir adına donan şiş varsa, bu da bunun oğlan uşağı yönündə şeyinə səbəb ola bilər, inkişafləməsinə səbəb ola bilər. Məsələn, McCune-Albright sindromu dediyimiz bir sindrom var. Bu, daha çox qızlarda görülür. Nə olur bu uşaqlarda? Xarici sekresiya vəziləri mərkəzi əmir komuta zincirindən, türkçədə söyləyək, bağımsız olaraq işləməyə başlayır. Bu uşaqlarda qalxana bənzər vəzi bəzən sürətdə deyir ki, hipertiroidi dediyimiz bir video çəkir, onun klinikası olur. Böyümə hormonun periferik təsiri artır. Bu uşaqlar iri boylu olurlar. Böyrək üstü vəzi artdığı üçün Cushing klinikası ilə qarşımıza gəlir və cinsiyyət hormonlarının da aksi vəzilərinin də aktivliyi artdığı üçün biraz köpük şəkildə izahləməyə çalışıram. İkincidə cins əlamətlər erkən başlayır bu uşaqlarda. Bu uşaqlarda bəzən qəhvərəngi böyük ləkələr olur. Cafe au light ləkələri dediyimiz bu ləkələr ola bilir. Bəzən bu uşaqlarda bir də sümüklərdə fibroz sümük displaziyası dediyimiz sümüklərdə destruksiya ilə, dağılma ilə gedən durumlarla da qarşımıza çıxır ki, bu da periferik tipdə, yəni vəzilərin beyindən əmir almadan sərbəst işləməsinin nəticəsində çıxan erkən cins əlamətlərlə də özünü göstərən xəstəliklərdən biridir. Nəticə olaraq verəcəyimiz mesaj nədir? Oğlumuzda 9 yaşından, qız uşağımızda 8 yaşından əvvəl ikincili cins əlamətlər başlayırsa, bunu bir həkimin görməsi gərəkir. Ayrıca bəzən bu qismi də ola bilər. Məsələn, qız uşaqlarında sadəcə qoltuq altında tüylənmə şəklində
karşımıza çıkabilir. Başka hiçbir alamet yoktu. Kız uşaklarında sadece süt fezlesinin büyümesi şeklinde karşımıza çıkabilir. Bazen yeni doğan döneminde biz video çekmiştik. Yeni doğan döneminde fizyolojik olarak zaten anadan geçen hormonlarının uşaklarda meme büyüyebilir. Ama bazen bu 2 yaşına 3 yaşına kadar devam edebilir. Bazen bunun altından yumurtalıklı olan kistler de çıkabilir. Bu tarz şeyler de çıkabilir. Bazen sadece kız uşağıda hiçbir şey yokken 2 defa 3 defa alt paltarında kan görür ailesi. Korkur, panik olur. Bu uşaklar getirilir, araştırılır, yani tetkik edilir. Arttan bir şey çıkmır. Zaten bazen de şey, yumurta dolan kiz çıkabilir. Bu tarz şeyler çıkabilir ki 2-3 defa böyle bir belli aralarından düzensiz adet gördükten sonra da zaten normal hayatına devam edilir. Zamanı gelince de ikinci de cinsel alametler başlayabilir. Yani vereceğimiz mesaj 8 yaşından ya da 9 yaşından kız oğlana göre erken ikinci de cinsel alametler, saydığımız alametler başlayırsa bir hekimin görmesinde fayda var. Pediatr görür. Analizlerin gönderir, tetkik edilir, gerek görürse endokrinologa, uşak endokrinologuna gönderir ya da bir başka uşak endokrinologuna da gidebilir, yüksek gidebilirik. Diyeceğim bu. Teşekkür ederim. Helal iş, sağ olun.